Dilimizin qəhrəmanının həyat yolu, bütün varlığıyla torpağa bağlı olan, onun çiçəklənməsini özü üçün ən doğma iş hesab eləyən adamların həyat yolundan o qədər də fərqlənmir. Lakin... Hər kəsə 28 yaşında böyük bir kollektivə rəhbərliyə etibar edilmir. Heç də hər kəsə ata şərəfini bu qədər ləyaqətlə davam etdirmək nəsib olmur. Həm də ata nüfuzu sadəcə olaraq elə axsaqqallığa görə qazanılan hörmət deyil. Kollektiv təsərrüfat yaranan gündən düz 25 il kolxoza rəhbərliyə eləmiş atası Bayram kişinin zəngin təcrübəsi, narahat həyatı ilə əldə edilmiş nüfuzu var idi. Nadir hadisədir ki, atadan sonra cəmaat oğlu özlərinə başçı seçsin. Bərdə rayonundakı Azərbaycan kolxozunun sədri, Respublika Ali Sovetinin deputatı Hüseyn Ağayevə məhz belə bir etimad göstərilmişdir. Hüseyn ömrünün 22 ilini doğma kolxozun tərəqqisinə, adamlar üçün xoş güzəran yaradılmasına sərf edir. Təsərrüfatın ümumi gəliri 60-cı ildə 700 min manat idisə, indi bu rəqəm 4 milyon manata çatmışdır. Lenin ordenli kolxoz, Lenin ordenli sədr. Sədirdən bu qələbənin sirrini soruşanda fikirləşmədən deyir. Sosialist təsərrüfatının gücü, min bir insanın ağlının, təcrübəsinin bir məqsədə doğru yönəldilməsindədir. Torpaq su ilə bərəkətə gəlir. Bu bərəkətin çeşmələri yaradıldı. Torpaq insan kimi qayğıya möhtacdır. Yerin hər qarışı qayğıya büründü. Günəş, su, torpaq. Bir də yüksək insan məhəbbəti. Qələbənin sirri bundadır. Sonsuz çaydır
Gençliğe kaygı, geleceğe kaygı. Bu torpağa yaraşıldınız sizin kızıl elleriniz, sizin kızıl elleriniz. Ah aşkınız coşkun deniz, gele benir her dönmeniz, gele benir her temeliniz. Bu torpağa yaraşıldınız sizin kızıl elleriniz, sizin kızıl elleriniz. Ne güzelsiz, ne geçen karlı kızlarım. Ne güzelsiz, ne geçen karlı kızlarım. Ne yüceksin, ne güzel karla kızları. Ne güzelsin, ne güzel karla kızları. Kim değil, onsuz calıp dirveler açmak. Her ömüre ömürlük, belə servet vətənindir. Hoşbəxtliyin ünvanını sormak ne lazım? Yox şübhə, bağdın, saadet vətənindir. Min yol demişəm, bir de desen kıymeti düşmez. Şehrimde eğer varsa herare vatanim. Sədr böyük bir ailənin başçısı. Oğlu Rafiq gündüzlər evdə az-az olduğu üçün gərək atasından umuküsü eləməsin. Ondan qayğı umanlar məyər bir-ikidir.